Kral Puncher Super Jumbo. Hər birinizi xoş gördük, dostlar. Demək, bunu bir qardaş, bir müştərim mağazindən yeni alıb, hələ istifadə eləməmiş yollayıb mənə. Deməli, bunun üstündə bir iki işlər görüləcək. Qoşa prujin sistemi yığılacaq çəkicinə. Bu da bunun kasasıdır. Hə, qoşa prujin falan yığılacaq. Bir iki işlər görüləcək və sonra müştəriyə təhvil veriləcək inşallah. Kimin təmirlə bağlı, bu kimi işlərlə bağlı nəyə ehtiyacı olsa, səhifədə yerləşdirdiyim nömrə ilə əlaqə saxlaya bilər. Və bu dostlar, bu gördüyünüz bütün bunlar hamısı silahın üstündə gəlib, yəni qutusunda. İki maqazini, təkli maqazin, Picatinny ray, dolumuzu buradadır. Səs boğucusu və ayaqlığı. Hamısı üstündə gəlib qutusunda.